Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Kəlbəcərdə möcüzəvi tikili. Dünyanın ən böyük tunellərindən birinin görüntüləri Toğanalı Kəlbəcər hissəsi avtomobil yolunun üzərində 5. Laçın Kəlbəcər yolunun üzərində isə 17 tunel var. Onlar arasında dünyanın ən uzun tunellərindən biri olacaq Murovdağ tuneli xüsusilə seçilir. 2025-ci ildə başa çatdırılması planlaşdırılan dağaltı infrastruktur iki hissədən ibarətdir, gediş və gəliş. Hər bir hissənin uzunluğu isə təqribən 12 kilometrə yaxındır.